Herkese salam qızlar, kanalıma və yeni vloguma xoş gəlmisiniz. Buradan da anlaşıldığı kimi, bəlkə başlıqdan da anladığınız kimi qoğal hazırlayıram. Deməli 8 gündəyə ayırdım. Üzərini belə örtürəm ki, qurumasın. İndi bir oxlovla hamısını açacağım. Burada da belə serialı açmışam ki, mənim üçün daha rahat olsun, həm də vaxt tez keçsin. İndi mən başladım. Sizlər üçün də çəkiliş eləyəcəm. Bir daha salam qızlar, kanalıma xoş gəlmisiniz. Əgər hələ də abunə olmayaraq izləyənlərin arasındasınızsa, zəhmət olmasa abunə olun ki, mənə də motivasiya olsun. Çünki bu statistikanı görüb heç sevinmirəm. Bu videoları Qubaya getməmişdən əvvəl çəkmişdim və əlbəttə ki, anidən çamadan hazırlığı falan ona görə editləyib sizinlə paylaşa bilmədim. Pəhrizdə olmağıma baxmayaraq arada belə biş-düş həvəsi gəlir mənə. İstəyirəm mətbəxə girib 3-4 cür yemək hazırlayım, şirniyyatlar bişirim və dedim qoğal eləyim. Bu dəfə içliyi hazırlayarkən biraz səhvə yol verdim, amma yenə də dadlı alınmışdı. Səhv də dediyim içliyə duru yağ vurulmur və məndə də kiçik qazanda yağ var idi, soyuducuda. Sadə kərə yağı bilirdim, amma içliyə qatanda yadıma düşdü ki, bu yağın içərisində həm kərə yağı, həm də duru yağ var idi və içliyim də belə yapışqan oldu. Umaç halına düşmədi, amma olsun, dediyim kimi dadlı idi. Artıq yeyilib bitmişdi biz Qubaya gedərkən. Yəni qoğal falan qalmamışdı. Sizlər də hazırlayın. Tam dəqiq resepti aşağıda bölüşərəm, amma mən də elə YouTube-dakı kanallardan götürüb hazırlayıram resepti. Sizlər də elə My Food Channel və yaxud Elmira Qadirova kimi kanallardan qoğal səpmə qoğal reseptini götürüb hazırlaya bilərsiniz. Çox da dadlı alınır qızlar. Keçən vloqlarda suallarınızı cavablayırdım. Yenə istədim bir-iki suala cavab verim. Soruşmuşdunuz ki, Ajdanın adını kim qoyub? Bizdə Ajda dünyaya gəlməmiş, ad qərarsızlığı yaşayırdıq. Əlbəttə ki, mən də tərəzi bürcü olduğuma görə heç bir ad ürəyimə yatmırdı və rəhmətli qaynanam təklif etdi ki, gəlin Ajda qoyaq. Həm yoldaşımın adına uyğundur. Mənim yoldaşımın adı, yəni Əjdər olduğuna görə qızının da adını Ajda qoydu. Həm də qeyri-adi addır deyə belə bir təklif irəli sürdü və biz də sonradan razılaşdıq ki, həqiqətən düzdür və bizim də elə ürəyimizə yatdı Ajda adı. İndi bilmirəm kiminsə uşağında Ajda olan var ya yox, amma əvvəllər yox idi. Bir məşhur var, sadəcə onun nəvəsində eşitmişdik adı, amma yəni onu da artıq adı qoyduqdan sonra öyrəndik. O qədər də fərqi yox idi. Mənim üçün ad eyni oldu ya yox, amma sırf yoldaşımın adı ilə uyğunlaşdığı üçün elə Ajda adına qərar verdik. Ajda götür ye. Stol qaynadı. Necədir? Nə? Qoğal yeyir. Azizin qoğala oxşayırsan, dadlıdır qoğal. Çay verim? Sən də dadına bax. Çay verim? Yoxsunlar. Yaxşı. Götür. Mənim üçün önəmli olan odur ki, ad günü kiminləsə eyni günü düşməsin. Bilmirəm, takıntılıyam bu mövzuda. Niyə sevmirəm, heç onu özüm də bilmirəm, amma yenə də xoşum gəlmir kimsə ailədə eyni gündə doğulanda. Və həkim də Ajdanın doğum gününü əslində qaynım ilə eyni günə salmaq istəyirdi. Daha sonra mən təklif elədim ki, gəlin elə onu dəyişdirək. Çünki qaynımın ad günü martın 11-idir və Ajdanın ad günü də keçdi martın 12-sinə. Burada da qoğallarımın son vəziyyətini göstərirəm sizə qızlar. Çox gözəl alınmışdı. Orxideyamı da dedim göstərim. Bu yanındakı 2 dənəli çiçəyə əlim dəydi, qırıldı qızlar. O qədər pis olmuşam ki, həmin vaxtı. Hətta gözümdən yaş belə gəldi ki, mən neçə vaxtdır bunun əziyyətini çəkirəm və bir anlıq bir səhvimə görə əlim dəydi sadəcə. Biraz sərt, onun qırağında belə şpilkalar olur ki, gül dik dayansın. Mən o şpilkanı taxarkən biraz sərt oldu və güllər qırıldı. Pis oldum həqiqətən. İnşallah yenidən açar güllər və orxideyam məndən inciməz deyə ümid eləyirəm. Burada isə qızlar puding hazırlamaq ilə başladım. Sonra keçirtdim spoonfula. Spoonfulu sınayanlar yoruma yazsın. Mən ilk dəfə yeyərkən heç bəyənməmişdim. Amma indi demək olar ki, 2 həftədən beri ilə hər dəfə hazırlayıram. Sizlərlə də paylaşıram. Əslində yeni trend şirniyyatlar çıxıb, amma risk etmirəm hazırlamağa. Tiramisu toplarını nəzərdə tuturam. Mən tiramisunu son vaxtlar həddindən artıq sevirəm, amma onun
o top halına gətirilmiş olması düşünürəm ki, mənə görə qəribə olacaq. Bir də mən klassikdən qırağa çıxmağı sevmirəm qızlar. Yeniliklərə tam açıq deyiləm. Ona görə də heç hazırlamaq istəyi olmadı məndə. Əslində tiramisunun biçinisini tapsam, klassik tiramisu hazırlayacağam, amma top formasını risk etmirəm. Deyənlər varsa aranızda fərq varmı deyə yorumlarda yazın. Mənə də maraqlıdır. Qızlar, deməli, keksi doğradım, doğrayıcıdan keçirtdim. Burada üzərinə süd əlavə eləmişəm, ona görə rəngi belə açıq görsənə bilər. Burada da kremim var, qaymaqdır. Skuşonka ilə qarışdırdım mikserdə. Pudingim də digər tərəfdədir. İndi qaymağı üzərinə çəkəcəm və üzərinə də pudingi tökəcəm. Çox dadlı bir şey alınacaq. Keçən dəfə şirniyyat hazırlamışdım, sadəcə ürəyimcə olmadığı üçün heç bəyənmədim. Elə evdəkilər yedi, amma indi əminəm ki, çox da dadlı olacaq bu dəfə. Keçən dəfə hazırladığım şirniyyat da elə bu tərzdə idi. Sadəcə keksini rondodan keçirməmişdim. Demək olar ki, evdəkilərin hamısı çox bəyəndi həmin o şirniyyatı, amma dediyim kimi mən heç bəyənmədim. Ona görə də yenidən nəyisə hazırlamaq istədim. Və qızlar, biz artıq evdəyik. Qubadan gəlmişdik, bilirsiniz. O vlogu daha əvvəl artıq sizinlə paylaşmışam. İndi bu vlogu davam elətdirirəm. Əgər izləməmişsinizsə, keçid edib baxa bilərsiniz. Çox maraqlı bir vloq alınmışdı. Qubada çox gözəl qar var idi. İndi istədim vlogumu buradan davam elətdirim. Burada karqom var idi. Qaynım sağ olsun götürüb evə qoymuşdu. Victoria's Secret'dən alış-veriş eləmişdim. İndi bunun shorts formasında açım. Daha sonra sizlərə də göstərəcəm içərisində nə olduğunu. Və qızlar, karqoları da açdım. Deməli, Victoria's Secret'dən 3 ədəd bədən misti və həmin mistlərin belə losyonlarını sifariş elədim. Mən sadə formasında yox, zərli formasında aldım. Zəri də ki, biraz belə görsənir. Çox yoxdur zəri, amma yəni belə hiss olunur da. Bir vanil, digəri Velvet Petals və Midnight Bloom. Məndə daha öncədən belə bir Victoria's Secret'in bədən misti var idi, Love Spell. Bunun qoxusunu heç sevmirəm. Demək olar ki, üçünü də bəyəndim. Bundan daha çox vanil qoxusu gəlir. Bu biraz şirin bir qoxudur və bunun da qoxusu gözəldir. Ən belə wow olanı mənə elə gəlir ki, budur. Daha mənim xarakterimə daha yatqın bir qoxusu var. Bu biraz şirin bir qoxudur. Bu amma yəni sırf vanil sevənlər üçündür. Dediyim kimi üçünü də bəyəndim. Tövsiyə eləyərəm. Almağa dəyər. Mən birini 11 dollara almış oldum. Buradakı qiymətlərə nəzərən qat-qat ucuz qiymətə aldım. Gördüyünüz kimi burada da qeyd olunub. Hər birini 11 dollara almışam. Hələ burada qızlar özüm üçün belə manifestdə yazmışam. Heç yadımda deyildi bu. Yadımdan çıxmışdı. Evimiz vlog 100.000 abunə oldu və YouTube Silver Play button əldə etdin. İnşallah o da qismət olar bir gün. Və qızlar, alış-verişim də elə bu qədər idi. İndi isə keçək digər videolarımıza. Burada yemək hazırlığı gedir. Julien hazırladım. Üzərinə pendiri tökmüşəm və altını söndürdüm. Burada uşaqlar üçün sos bişir. Bilirsiniz ki, bizdə uşaqlar ancaq sos yeyirlər. Ajda çox nadir hallarda ev yeməklərindən yeyir. Amma Raul ancaq sos yeyir. İndi bu Julienin yanına ola bilsin düyü hazırlayaram. Bir də qreçka da pişirmək istəyirəm, çünki özüm diyetdəyəm, yəni bunları yeməyəcəm. Yağına baxın da, yağı necə üzərinə çıxıb. Mən həmişə yeməkləri belə yağlı bişirirəm, çünki evdə yoldaşım elə sevir. İndi görüm, bir dənə düyü bişirəcəm, bir də ki, qreçka eləyərəm. Bir də fileni də qoyaram, biraz qaynasın, çünki qreçkanın yanında protein olaraq filədən istifadə edirəm. Daha çox elə yeməyi sevirəm. Və belə, istədim bunu da sizlər üçün çəkim. Daha sonra görüm, nələr çəkəcəm, onu da sizinlə paylaşaram. Belə bir karqom var. Bunu Denebunudan mənə göndəriblər. Orada abunəliyim olduğuna görə belə bir qutular olur, aylıq qutular. Həmin o qutulardan da mənə hədiyyə düşmüşdü. Və indi gəlin açaq görək bunun içərisində nələr var. Birinci shorts formasında açacağım, sonra sizlərlə də paylaşaram. Qabın vəziyyətini gördünüz də, yəqin ki, nə gündə idi, cırıq-cırıq. Çox zədələnmişdi. Kargoda belə bir enerjisi göndəriblər. Daha sonra bu Signal diş pastasının White Now 3-1-ində belə bir diş pastası göndəriblər. Fairy'nin 3 ədədli qablayan tabletkasını göndəriblər. Bunu da birlikdə sınayarıq. Fairy'ni daha öncə sınamamışam. Bir inandığım, güvəndiyim bloger demişdi ki, qoxusu pisdir, ona görə heç vaxt Fairy sınamamışam. İndi sınayarıq. Belə Persilin sulu paraşokunu göndəriblər. Və Dalan firmasının bu cür şampunlarını bir dəfəlik istifadə üçün, bir də belə 4 ədəd duş gelini göndəriblər.
Bunlardan sizə də hədiyyə qoyaram. Özüm də istifadə edib yoxlayaram. Və belə bu qədər idi bizim də hədiyyələrimiz. İçərisindən belə tablet çıxır qızlar. Deməli belə rəngbərəng şəkildə tablet var içərisində. Baxın, bu finishingdir. Bu isə səhv saldım. Bu finishingdir. Baxın, bu finishingdir. Bu isə fairinindir. Belə 5 ədəddir və içərisində həm quru hissəsi var, həm də belə. İndi görək, yoxlayaq, görək necə olacaq. Qazanda qoymuşam. Daha sonra belə adi boş qablar da var və belə plastik qablar da var. Yəni qarışıq həmişə elə qoyuram qarışıq. Sadəcə bu dəfə sırf yoxlamaq üçün belə markada nə var idi, hamısını qoydum. Əslində qabyanın bu hissəsinə də qoya bilərsiniz, amma mən az rejimdə qoyduğum üçün həmişə bu içəri hissəsinə atıram. Və bir neçə dəfə ilk başlarda mən də ora qoyurdum. Sonra gördüm ki, bu elə bil bu açılanda gəlib düşmüşdü bu qabın üzərinə və əriməmişdi dərman. Elə ondan sonra həmişə içərisinə atıram. İndi isə qoşaq. Hər zaman istifadə etdiyim rejimdə qoşuram. Deməli, parladıcım da bitib, gərək əlavə eləyim. Proqramı super 50 dəqiqə və 65 dərəcəlik bir proqramda seçirəm. Orada da 50 dəqiqə oldu və start düyməsini basıram. Bəzən əgər çox çirkli qablar olanda burada ekstra hijyen var. O knopkanı da basmaq olar, amma mən istifadə eləmirəm o qədər də. Yəni finishlə təmizləyir. İndi feri ilə görə necə olacaq. Və burada da bəzi proqramlara görə tablet rejimi var. Onu da dəyişib çoxalda bilərsiniz. Və belə, başqa da heç nə. Və bunu da basıram. Başlasın artıq yumağa. Və qızlar, gəldim burada camaşırxanada zapasda olan məhsullardan bir şey götürməyə. Buradan deməli Faberlic'in bu mebel yox, bu o deyil. Mebel təmizləyicisi olmalıdır. Yəqin ki, o aşağı. Deməli o mətbəxdədir. Bunu yox, bu qalsın. Daha sonra bir dənə parladıcı götürüm. Qabyanın parladıcısı bitib. Bir dənə slip istəyirəm götürüm. Sliplərim bitib. Yəni mən o qədər slip almışdım. Hara yoxa çıxdılar bunlar. Deməli bitib. Bir dənə bu slipi qalıb. Ya, inana bilmirəm hal-hazırda ki, bir dənə bu slipi qalıb. O qədər almışdım. Yadımızdadırsa 5-6 dənə almışdım. Nə tez qutar deyə. Yenə sipariş eləyərəm. Bir də burada cif krem var idi. ABC krem istifadə edirdim, bitdi. İndi aparım bu cif kremlə də markanı silim. Bir də oradan Faberlic'in mebellərin üzərini təmizləyəndə götürüb təmizləyəcəm. Bu slipini də götürüm. Yağ sökücüdür bu da. Yaxşı təmizləyir. Getdik indi təmizlik eləməyə. Və qızlar, keçirəm mətbəxə. Faberlic'in bu təmizləyicisi çox yaxşıdır. Mətbəx dolabının üzərindəki yağı asan bir şəkildə təmizləyib çıxarır. Yeni bir süngər və setka götürüb başlayıram təmizlik eləməyə. İndi birazdan görəcəksiniz ki, qara dolabları təmizləyərkən çox çəkiliş eləyə bilmədim. Çünki özüm də düşürdüm istər-istəməz. Və bəzən mən deyirsiniz ki, niyə vloqları uzun saxlamırsan? İnanın, yəni bu vloq başlayanda hardasa 1 saat yarımlıq vloq idi. Amma mən bunu o qədər kəsib doğradım ki, axırda vloq güc bala ilə 16 dəqiqə falan oldu. Burada da getdim əynimə belə leoparlı çəhrayı xalat kimi bir şeyim var idi. Evdə həmişə təmizlik edən zaman geyinirdim yay aylarında. Çünki qollarımın düşməyini sevmirəm. Kamerada bəzən olur düşür, istər-istəməz kəsirəm o hissələri. Ona görə də videoları yaxşı alınmırdı. Və belə bir şey almışdım Temudan. Kodunu yazaram, istəsəz baxarsınız. Tez-tez də yay aylarında vloqlarımda istifadə eləyirdim. İndi yenə getdim əynimə geyindim ki, qollarım düşən zaman diskomfort hiss eləyirəm, bilmirəm niyə. Özümdən asılı deyil. Ona görə də xoşlanmıram. Elə belə bir şey keçirtdim əynimə. Təmizlik görərkən rahat olsun deyə, həm çəkilişimi rahat eləyim. Və belə bir təmizliyin üzərinə də dedim bir dənə də sual cavablayım. Məleykə xanım soruşmuşdu ki, hansısa bir ölkəyə getməyi düşünürsüz? Əslində düşünürük, niyə də olmasın. Amma hələ Raul balacadır. İstəyirəm Raul biraz tam böyüsün, özünü idarə eləyə bilsin ən azından, nə istədiyini izah eləsin. Çünki rayona adicə gedirik, bəzən o qədər yoruluram ki Raul'la. Mənim enerjimi Raul alır, heç nə eləməyə halım olmur qayıdandan sonra. Həm də ki Raul biraz evə bağlı bir uşaqdır. Evdən çölə çıxan kimi narahat olur, ona görə də enerjim tükənir onu çöldə barda saxlayarkən. Rayona da gedəndə fikir verdinizsə, bir ara Raul'u yatızdırıb rahat bir şəkildə çıxdı, gəzdik özümüz üçün şəkil falan çəkdirdik. Yəni hələ ki Raul balacadır deyə o qədər də böyük planlarımız yoxdur.
İstəyərdim ki, Fransaya gedək, Paris, Eyfel qülləsi falan. Yəni buraları çox görmək istəyirəm. Disneyland uşaqlarla çox maraqlı olar məncə. Elə mən də özüm uşaq kimi bir şeyəm. Mənə də çox maraqlıdır oralar. İnşallah Allah qismət eləyər, gedərik. Amma Azərbaycanda daha çox Şəkini görmək istəyirəm. Düzdür, Azərbaycanın hər bir bölgəsi çox gözəldir, amma ki Şəki bir ayrı maraqlı gəlir mənə. İstəyirəm məsələn muzeylərə falan gedək. Yoldaşım da o barədə çox gəzməyi falan sevmir. Onunki ancaq yemək, dadlı yeməklər yesin, uzansın, istirahət eləsin. Yəni ki, onun həyatı həqiqətən istirahət deyildikdə, düzdür, iş qrafiki o qədər yorucudur ki, onu da anlayıram ki, ancaq yeyib uzanıb yatmaq istəyir. Tam bir buğa bürcü olduğunu da burada hiss elətdirir. Amma ki, inşallah həmin o xəyalımı da gerçəkləşdirərik ki, Fransaya birlikdə gedərik qızlar. Sizlər üçün də gözəl bir vlog hazırlayıram. Ümidvaram ki, onda kanalımız daha gözəl yerlərə gəlib çatacaq. Ailəmiz daha da böyüyəcək və əgər hələ də kanalıma abunə deyilsənsə, zəhmət olmasa abunə olaraq mənə dəstək ol. Baxaq görək qoxusu necədir. Yaxşıdır, pis deyil. Burada qızlar Feyri ilə yumuşdum da qabları. Yaxşı idi, yudu, təmiz bir şəkildə yudu. Heç bir ləkə falan qalmamışdı. Bəyəndim. Elə finişlə demək olar ki, eyni dərəcədə yudu. Siz də görsəz hansı ucuzdur, endirimdədir, onu da alın. Çünki mən bir fərq görmədim aralarında. Elə qoxusu da xoşuma gəldi. Daha əvvəlcə bir blogerdə görmüşdüm. Qoxusunu bəyənmədiyini demişdi. Ona görə də mən tərəddüd eləyirdim onu almaqda, amma gördüm ki, yox, elə də belə böyüdüləcək bir qoxusu yoxdur. Adi Fabian tabletin qoxusundandır. Hətta deyərdim ki, finişin qoxusu bundan da sərtdir. Bəlkə mən onu öyrəşdiyim üçün, yəni Feyri mənə o qədər də qəribə gəlmədi. Və sonra isə çay dəsmallarını yudum, tülədim, yerlərinə yerləşdirdim. Bir tərəfdən də Katyanı qoşmuşdum. Ortalığı həm süpürüb, həm silirdi. Katyanı əslində artıq 2 ildə almışam. Bir ara qaldırmışdım şkafa, çünki heç bəyənmirdim təmizliyini, amma yenə çıxartdım. Hal-hazırda biraz vəziyyəti pisdir. Çünki artıq xərab olmağa doğru gedir və Katyanın özündən səs çıxmır, xəritə problemi yaşayır. Yəni problem üstünə problem yaşayıram hal-hazırda, amma belə boş bir otaqda qoyum, silib süpürüb təmizləyir o heç. Amma sadəcə səsi çıxmır. Məsələn, əvvəl nəyisə qoşub eləyəndə səsi çıxırdı, əvvəl danışırdı, amma indi heç bir səs çıxartmır və xəritə problemi yaşayıram. Telefona qoşa bilmirəm ki, xəritədə baxım görüm haranı süpürüb, haranı silib. Yəni o barədə hal-hazırda problemlərimiz çoxdur. Dəstək xidmətinə də yazıb vaxtımı öldürmək istəmirəm ki, cavab verirlər. Və məsləhət görmürəm. Onu da qeyd edeyim ki, məsləhət görmürəm. Mən 400 manat almışdım. Siz biraz 600 manat alın, 700 alın, əgər fikrinizdə varsa. Amma yəni də keyfiyyətli bir firma alın. Mən sadəcə elə 400 manat civarında bir şey axtarırdım. Həm də Trendyoldan sifariş elədiyim üçün bunu tapıb sifariş eləmişdim. İlk başda çox yaxşı idi, amma daha sonra xarab oldu deyərdim. Ona görə də məsləhət görmürəm. Və belə qızlar, burada da artıq vloqumu sonlandırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Abunə olmağı və videonu da bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.